Hər vaxtınız xeyir, Rəkan Başkanının izləyiciləri. Möhtəşəm təmirli bir mənzildə qarşınızdayıq. Mənzilimiz şəhərin ən premium, ən tanınmış binalarından birində yerləşir. İnşaatçılar metrosuna 1-2 dəqiqəlik piyada məsafədə, demək olar yanında. Bu ərazinin ən bahalı, ən premium binasında yerləşir. 90 kvadrat ölçüdədir. 2 otaqdan 3 otağa ideal şəkildə düzəldilib. Bu binanın ölçülərini bilənlər bilir, bu binada 90 kvadrat deyilirsə, başqa binanın 100 kvadratına tay ölçülərdir. Çünki çıxarışda da demək olar ki, həmən ölçü yazılır, kupsada da həmən ölçü yazılır. Mənzilimiz, bir dəqiqə edilirəm, yeni çıxıb təmirdən və təmirdən sonra yaşayış olmayıb. 20 mərtəbəli yeni tikilinin 18-ci mərtəbəsində yerləşir. 2 otaqdan 3 otağa ideal şəkildə düzəldilib bu mənzil. Mənzilin hal-hazırda xol hissəsindəyik. Xolda döşəmə boyu granit hissi döşəmədən istifadə olunub. Əla teksturalı granitlər, bahalı granitlərdən istifadə olunub. Görürsünüz bunu. Çox da zövqlü yaraşıb bu mənzilə. Giriş qapısından solda belə bir böyük ölçülü bir qardrob mebeli yığılıb. Akril paneldən istifadə olunub. Və modern üslubda yığılıb bu mebel. Çox sayılır şkafları, 4 ədəd şkaf var. Üst hissələrdə şkafdır, demək olar tam boyu yığılıb. Belə bir led lüsturdan və modern spotlar və gizli işıqdan istifadə olunub tavan işıqlandırmada və giriş qapısı ilə üzbəüz belə bir dresuar yerimiz var. Dresuar yerinin sağ və solunda isə bura işıqlandırmalardan istifadə olunub. Otaqların yerləşməsini izah edeyim sizə. Mənzildə 2 sanuzel var, sanuzellər olduğu yerdə saxlanılıb. Əsas sanuzel və sol tərəfdə ikinci sanuzel olmaq üzrə. Oradan başlayayım, izah edeyim sizə. Orada mənzilin yataq otağı yerləşir, əsas yataq otağı yerləşir. Burada uşaq otağı yerləşir, burada qonaq otağı yerləşir və daha sonra isə qonaq otağından daxil olacaq biz mətbəxə. İlk öncə başlayıram qonaq otağından. Mənzil bir daha edilirəm. İdeal şəkildə 2 otaqdan 3 otağa düzəldilib. Və mənzildə təmir zamanı olduqca keyfiyyətli materiallardan istifadə olunur. Giriş qapısından qonaq otağına girəndə solda belə bir venesiyanka boya, mərmər effektli bir boyadan istifadə olunub və ətrafı gizli işıq dekorasiyayla yığılıb. TV internet çıxışın yeridir məhz bura, əlavə TV internet çıxışa, əlavə olaraq bir TV standin yığılmasına məncə ehtiyac yoxdur. Əla teksturalı bir mərmər effekti ilə venesiyanka boya işlənib bura. Döşəmədə Türk istehsalı əla növ laminatlardan istifadə olunub, qonaq otağının ölçüsünü görürsünüz, olduqca geniş ölçülü bir qonaq otağıdır. Videonun əvvəlində qeyd eləmişdim, bu binanın 90 kvadratı, başqa binaların 100 kvadratına, hətta daha böyük, 105 kvadratlarına tay bir ölçülərdədir. Çünki bu binada ölçülər iç sənətə ölçülür deyilir, ona görə də sənətdə 90 kvadrat qeyd edilib və çıxarışda da o ölçü olur. Görürsünüz, qonaq otağının genişliyini rahatlıqla yumuşaq mebel dəstinizi istənilən növ. İstənilən üslubda olan mebel dəstinizi rahatlıqla yerləşdirə bilərsiniz. Olduqca böyük ölçülü bir qonaq otağı var. Tavanda belə bir xrussallı lüsturdan istifadə olunub. Əla da yaraşır bura. Modern ikili spotlardan və tavan figuru ətrafı gizli işıqlarla bəzədilib. Burada isə yemək masasının üzəri hissəsində pəncər önünə yemək masasını yerləşdirə bilərsiniz. Və onun da üstündə isə reys spotlardan istifadə olunub. Əla bir pərdə asılıb. Gördüyünüz kimi, buradan daxil ola bilərsiniz belə bir sürgülü qapı ilə mənzilin mətbəxənə. Yenə əla düzəldiyini demişdim mənzilin sizə 3 otağa. 2 otaqdan 3 otağı ideal şəkildə düzəldilib və mətbəxə də kifayət qədər geniş yer saxlanılıb. Və buranın da döşəməsi granit isti döşəmədən istifadə olunub, koridordan fərqli. Teksturalı granitlərdən istifadə olunub və belə bir avtoboyayla işlənən memuram bir mətbəx mebelimiz var. Burada soyuducunun yeri nəzərdə tutulub və mətbəx mebelinə aid bütün aksesuarlar tam olaraq quraşdırılıb. Qaz, aspirator və ikili moykası quraşdırılmış vəziyyətdədir və 6 hissədən gizli işıq fırlanır mətbəx mebelinə. Və oradan yuxarı hissədən uşaq otağına havalandırma və işıqlamanı təmin etmək üçün bir pəncərə yerləşdirilib, kiçik ölçülü. Buradan daxil ola bilirsiniz mənzilin balkonuna. Bu balkonda kombi sistemi, qaz sayğacı, kollektor sistemi balkonda yerləşdirilmiş vəziyyətdədir və balkonda tam olaraq abadlaşdırılıb. Qarşısı tam açıq, əla panoraması olan bir mənzildir. Yataq otaqlarına keçməzdən öncə mənzilin sanuzellərini təqdim edəcəm sizə. Əsas sanuzeli məhz burada yerləşir. Olduqca zövqlü bir təmir çıxarılıb ortaya. Tavanda spot
işıqlandırmadan istifadə olunub. Burada sol tərəfdə əlavə bir saxlanıcı yeri düzəldilib. Su şulkaya qədər hər şey asılıb. Qızılı işləmələrlə bir duş kabin yerləşdirilib. Əla növ qraytlərdən istifadə olunub. Əla teksturalı, əla da yaraşır bura. Duş aksesuarları quraşdırılıb tam olaraq. Yenə burada da əlavə bir işıqla işlənən bir saxlanıcı yeri var. Burada isə mərmər üzüklü moydadır. Bütün xırda aksesuarlarına qədər sanüzeldə hər şey yığılmış vəziyyətdədir. Əla da yaraşır bu sanüzel bura. İşıqlı bir güzgü və belə bir əla bir lüstr asılıb buradan. İkili, kiçik ölçülü bir lüstr. Və digər sanüzeli də təqdim edim sizə. Mənzilin işıqlanması olduğu ideal səviyyədədir. Burada isə kiçik ölçülü sanüzel yerləşir. Kiçik ölçülü olmasına baxmayaraq, burada da kifayət qədər geniş və rahat bir sanüzeldir. Burada da bütün aksesuar quraşımı tam olaraq yekunlaşmış vəziyyətdədir, gördüyünüz kimi. İndi isə əsas yataq otağını təqdim edəcəm sizə. Və mənzilin əsas yataq otağını görürsünüz. Olduqca geniş ölçülü bir yataq otağıdır. Yenə burada istənilən növ mebel dəstinizi rahatlıqla, əşyaplanmaması həyata keçirildiyinə görə rahatlıqla yerləşdirə bilərsiniz mebellərinizi. Pərdə quraşımına qədər hər şey yekunlaşıb. Yenə burada da işıqlanma maksimum səviyyədədir. Tavanda rey spotlar, ikili modern spotlar və led bir lüstr asılıb və iki nəfərli yataq dəstinin üzəri, komodların üstünə isə belə bir ikili asma led lüstrlardan istifadə olunub. Əla da yaraşır bu bura və bunları hər iki tərəfdən idarə eləyə bilirsiniz. TV internet çıxışı isə qarşı tərəfdə yerləşdirilib. Türkiyə və İtaliya istehsalı aboylardan istifadə olunub. Olduqca keyfiyyətli təmirdir bu mənzil və yeni çıxıb təmirdən, təmirdən sonra yaşayış olmayıb. Bu ərazinin ən gözəl, ən möhtəşəm binasında yerləşir və son olaraq uşaq otağın, üçüncü otağı, düzəldilən otağı göstərəcəm sizə və qiymət barədə məlumat verəcəm. Və üçüncü otaq məhz budur. İdeal perizilka, kifayət qədər geniş ölçülü bir otaq və havalandırma və ışıqlanmanı yenə təmin edə bilirsiniz oradan. Burada da yenə tavanda lüstr spot və gizli ışıq fiqurlar, alçıpan fiqur əla yığılıb, zövqlü yığılıb. Burada da rahatlıqla mebel planlaması, əşyaplanlaması həyata keçirilib. Təkli yataqlarda istifadə edə bilərsiniz, ikili böyük yataqda yerləşdirə bilərsiniz hətta. Amma bura şov otağı kimi nəzərdə tutulduğundan rahatlıqla həm təkli yataq, həm yazı masası yerləşdirə bilərsiniz, həm də qardırov rahatlıqla yerləşdirə bilərsiniz. Burada da kombi radiatoru quraşdırılmış vəziyyətdədir və belə. Mənzilin son olaraq məlumatlarını bir daha xatırladım sizə. İnşaatçılar metrosunun yanında, bu ərazinin ən premium, ən prestijli binasında 90 kvadrat ölçülü sənədi çıxarışı olan bir mənzil təqdim edirdik bugün sizə. Mənzilimiz 20 mərtəbəli binanın 18-ci mərtəbəsində yerləşir. Binanın, bu ərazinin ən keyfiyyətli binasıdır. 3 mərtəbə yeraltı avtoparkingləri super vəziyyətdə, əla vəziyyətdədir hər şey. Və bu mənzilin start olaraq təyin edilən qiyməti 255 min manatdır. Real alıcılara indirim nəzərdə tutulur. Mənzil haqqında məndən bu qədər. Biz izlədiyiniz üçün təşəkkür edirik. Arzuladığınız mənzillərə sahib olmanız diləyilə, hörmətlə, Rəqəmbaş.